Salam, hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində 8 saylı məktəbin yaxınlığında yeni bir 3 otaqlı kupçalı həyət evimiz çıxıb satışa. Evi sizlərə təqdim edirəm. Evin qarşısında belə bir həyəti var. Həyətinə sədaqəli ağlay düzülüb. Ev yerdən 3 daş kürsülü tikilib. Həyətin trapıdır. Susay ağacıdır. Giriş qapısıdır. Ev qoşa daşdan tikilib, yerdən 3 daş kürsülüdür, təmirdən yeni çıxıb, təmirdən sonra mənzildə yaşayış olmayıb. Qiyməti də çox gözəl, münasib qiyməti var. Yəni, zalındayıq, burada zal yerləşir. Burada yataq otaqlarıdır. Burada isə digər yataq otağıdır. Bütün kommunal xətlər var. Su, qaz, işıq, kanalizasiya, hər bir şey var. Kombi xətləri çəkilib. Kupçalıdır. Üç otaqlı. Qiyməti 33 min manatdır. Burada sanitar qovşağıdır. Məktəbə çox yaxın yerləşir. Burada isə mətbəxtdir. Yəni, bugünkü gündə 33 minə kupçalı 3 otaq çox gözəl bir satış qiymətidir. Həyətində oturmağa, istirahat eləməyə, çay içməyə normal həyət sahəsi var. Yəni, torpaq özü burada bahadır, Xırdalan ərazisində bahadır. Real alıcı olsa, cüzi indirim ola bilər. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.